Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ala ehli beytihi tayyibin tahirin el masumin el mukerremin siyum el hucce bagiyetullah fil aradin husikum ve nefsi bi takvallah. Size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Biz öyle bir zamanda yaşıyoruz ki dini mefhumlar hakkında danışmak o kadar da asan değil. İnsanların bazısı məsxara ələ salma yolunu tutub, bəzən yersiz səs-küy salırlar və belə bir fəzada bəzən səs qulaqlara gedib çatmır. Amma danışıb aydınlaşdırmaq bizim vəzifəmizdir. Və əslində bunu da deyim ki, dini məfhumların hər biri məntiqli və faydalıdır. Yersiz iradlar qarşısında bunları müdafiə eləmək asandır əslində. Sadəcə çatdıran lazımdır, düzgün təhlil lazımdır. Ağıl və şücayət lazımdır ki dünyada olan belə bir fəzada bu məfhumları aydınlaşdırmaq üçün. Bu məfhumlardan biri zöhddir, zahidlik. Zöhd, zahidlik sizə tanış olan sözdür. Mənası dünyaya rəğbətsizlikdir. Dünyaya biganəliydi. Cəmaat dünya qazanmaq üçün yarışa çıxdığı bir vaxtda zöhddən, zahidlikdən danışmaq nə dərəcədə yerinə düşür, nə dərəcədə mümkündür? Mümkündürmü dünyanın bu qədər önəmli olduğu bir zamanda sən çıxasan və dünyaya rəğbətsizlikdən danışasan? Səni dinləyən olacaqmı? Mən cavab verirəm ki, bəli, danışmaq mümkündür. Və zöhd və zahidlik təkcə dini termin kimi yox, mədəniyyətin bir ünsürü kimi təqdim olunmalıdır. Düzgün izah olunsa, müasir dünyada da zahidlik anlayışı insanları cəzb eləyə bilər. Bir dəstə ələ salır, hər nə olsa dini mövzu onu məsxərə eləyir, amma böyük bir dəstənin də sualları var bizə və sualları cavablandırmalıyıq. Mütləq onları cavablandırmaq lazımdır. Məsələ burasındadır ki, bu məfhumlar haqqında müqəddiməsiz danışsaq, desək dünyadan əl çəkin ay cəmaat, dünyanı ürəyinizdən çıxardın, bu söz yerinə oturmayacaq, qulaqlara çatmayacaq. Bir çox insanların çapıb talamaq, qamarlamaq istədiyi bir dünyadan əl çəkin desək, bu nəsihət kimi qəbul olunacaq və mövzu praktiki əhəmiyyətini itirəcək, önəmli olmayacaq. Zahid ol, zöhdə sahib ol. Göstərişi sırf dini göstəriş deyil. Əslində gözəl yaşamağın yoludur. Düzgün yaşamağın yoludur. Gözəl yaşamağın, ləzzətlə yaşamağın yoludur. Zöhd sözü çox təkrarlanıb dini mətnlərdə. Bir söz çox təkrar olunanda axı yorur adamı, düzdür? Bu belə bir qaydadır. Din də axı insanları yormamalıdır.
Allah bilirsə ki, bir sözü çox təkrar eləyəndə adamı yorur və buna baxmayaraq Allah bir şeyi çox təkrar edirsə, deməli nəsə hikmət var. Deməli, bəzi məfhumlar var ki, onlar düz başa düşünsələr adamı yormurlar. Adamı yormazlar. Hansı məfhumlardır ki, çox təkrar olunsalar da adamı yormur? O məfhumlar ki, insanlara ləzzət eləyir, ləzzət bəxş eləyir. Məsələn, eşq kimi. Eşqdən nə qədər danışılır, yazılır, mahnılar oxunur, yormur insanları. Niyə? Çünki eşqdən zövq alırlar. Bir şeydən insan ləzzət aldısa, təkrar insanı yormur. O zaman məfhumun təkrarlanması insanı yorur ki, o adama acı gəlir. O zaman. Deməli, zahidlik haqqında, təqva haqqında biz danışırıqsa çox və Quranda, hədislərdə bu çox təkrar olunursa, bizi yorursa əgər, deməli, düz başa düşülməyib, düz anlaşılmayıb, düz təqdim olunmayıb. Çünki Allah üçün dini əzizdir, Allah istəməz dini cəmatı yorsun, amma bəzi məfhumları təkrar-təkrar deyir. Bu məfhumlar o qədər gözəldir ki, təkrar olunduqda nəinki insanı yormur. Əksinə, hər dəfə daha çox zövq verir insana. İnsan sevdiyi şeyi əksinə bütün günü təkrarlamaq istəyir. Görsən, başqası üçün biganədir, başqası o məfhuma biganədir, o mövzuya, bunun üçün maraqlıdır deyə, hey sözü oradan salır, başqalarını da bezdirir. Bunun üçün xoşdur deyə, ləzzət bəxşdir deyə. Zöhd anlayışı dində çox təkrar olunub, hədislərdə çox zahidliyi haqqında danışılıb. Zöhd zahidliyi deməkdir. Və adamları yorursa, kəşki bundan yorulduq, deməli biz bunu düz başa sala bilməmişik. Ümumiyyətlə bir şey sizə deyim, bəzi qaydalar var, onu dindarlara aiddir bu, inanclı insanlara aiddir. Bunu yadda saxlayın. Dində hansı məfhum sizi yorursa əgər, hansı məfhum, istənilən məfhum sizi yorursa, bilin ki, mənasını düz başa düşməmişsiniz. Mənasını düz qavramamışıq. Allah insanı yoran anlayışı təkrar eləməz. Heç zaman. Və müasir dövrdə zahidlik anlayışı köhnəlməyib. Deyək ki, da zahid zəmanəsi deyil, məsələn. Zahidliyin vaxtı keçdi, zamanı keçdi. Belə bir şey demək yanlışdır. Mən deyərdim ki, müasir dünyada rahat yaşamağın, ləzzətlə yaşamağın yeganə yolu zahidliydi. Müasir dünyada, bax bu səskülü dünyada, bu inkişaf eləmiş dünyada. Hərçənd ki, mən hesab eləmirəm ki, biz çox da inkişaf eləmiş dünyada yaşayırıq. O ayrı mövzudur. Kapitalizm dövründə ki, dünyada kapitalın bu qədər önəmli olduğu vaxt, hər yandan deyirlər, ancaq dünyanı düşünün, dünyanı qazanın, yığın, toplayın, kapital toplayın, kapital kimdədirsə, uğur ondadır. Belə bir zamanda zahidlik sözü köhnəlməyib, əksinə gəlib səhmana sala bilər insan həyatını, cəmiyyətin həyatını. Ümumiyyətlə, biz niyə zahidlikdən danışırıq bugün? Çünki Həzrət Əlinin məktubundan danışırıq, mənim yadımdan çıxmayıb. Həzrət Əli Əleyhisselamın övladına, gənclərə məktubundan danışırıq. Və gəlib çıxmışıq bir yerə ki, Əli Əleyhisselam orada zahidlikdən danışır. Buyurur ki, əhyi qəlbəkə bil məvizə və əmidhu biz zəhadə. Deyir, qəlbini möizə ilə dirild və zahidlik ilə öldür. İki təzadlı sözü bir cümlədə işlədir. Buradan deyir qəlbi dirilt, buradan deyir qəlbi öldür. Qəlbi dirilt möizə ilə, qəlbi öldür zahidlik ilə. Keçən dəfə yox, ondan əvvəlki həftədə biz danışmışdıq. Kimin yadında qalıbsa, mən dedim ki, qəlbin bir hissəsini biz diriltməliyik, bir hissəsini öldürməliyik. Qəlb bir hissədən ibarət deyil. Qəlbin öləcək hissəsi var, diriləcək hissəsi var. Bizim içimizdə pis istəklər var, mənfi istəklər var, onları öldürməliyik. Və qəlbimizdə yaxşı hissə var, onu diriltməliyik. Qəlbin bir hissəsi bizdən pis şeylər istəyir.
Kur'an da ona deyir, emmâretun bissû. İnnen nefsele emmâretun bissû. Nefs pisliklere emredir. Bu nefsin bir hissesidir. Çünkü insana pisliklere, insanı pisliklere çağırır. Pislikleri istiyor, tələb edir. Biz onu öldürməliyik. Çetin de değil. Çünkü pis isteklerin insan kalbinde derin kökü yoktur. Pis isteklər dərin kökdən qaynaqlanmır. Fitrətdə pislik yoxdur. Pisliklər bilirsiniz necədir? Bir tikanlar kimidir. Alaq deyirlər, tikan deyirlər. Onları qopartmaq asandır. Gövdəli ağacları qoparmaq çətindir. Amma kolkosu təmizləmək asandır. Yaxşılıqlar gövdəli ağaclar kimidir, pisliklər kolkos kimi. Gör biz nə günə qalırıq ki, pislikləri böyüdüb gövdəli ağaca çeviririk, qopara bilmirik və yaxşılıqlar zəifləyir və o ağı, belə dərin kökü olan yaxşılıqların kökünü rəyimizdən çıxardırıq. Bizim içimizdə zəif olaraq pisliklər cücərir və onları biz öldürməliyik. Nə ilə? Əleyhissalam buyurur ki, zahidliklə, yəni dünyaya rəğbətsizliklə. Niyə görə oyla öldürməliyik? Çünki bütün pisliklərin anası dünya pərəstidir. Kökü. O kökü ki çıxardırsan da pisliklər də gedir. Pisliklər də qəlbi tərk eləyir. Öldür ürəyindən çıxart. Pis istəklər, pis meyllər sənə bu qədər əziyyət verməməlidir. Bu qədər pisliklərlə mübarizəyə insan daxilində enerji sərf olunmamalıdır. Onlar tez ölməlidirlər. Pisliklərlə mübarizə insan həyatının qısa mərhələsi olmalıdır. 50 il yaşamışıq, hələ pisliklərdən qurtarmamışıq. Bu normal hal deyil. Normal hal deyil. 50 yaşda da adam günahla mübarizə aparar da, günahdan qurtarmalıydın artıq. Günahdan qurtarmalıydın. Biz hələ də istənilən vaxt pis şey istəyiriksə, bilək ki, nəfsəmmarə diridir hələ içimizdə. Nəfsəmmarə diridir. Onu öldür, nə qədər çəkməlidir sənin pisliklərlə mübarizən? Biz elə bilirik ki, biz ölənəcən pisliklərlə mübarizə aparmalıyıq. Xeyr, pisliklərlə mübarizə qısa bir mərhələ olmalıdır. Sonra insanın mübarizəsi başqa şeylərlə olmalıdır içində. Öldür onları, tez xilas ol. Əleyhissalamdan soruşsaq, necə öldürüm? Əleyhissalam buyurur ki, zahidliklə. Zahidlik nədir? Dünyadan əl çəkmək, ya dünyadan ürəyi qopartmaq? Təbii ki, dünyadan əl çəkmək demiblər bizə. Bizə deyiblər, ürəyinizi dünyadan qopardın. Məşhur bir hadisə var, sizə çox danışmışam onu. Bu yaxında da Zirədə mən yadımdadır, xanım Zəhranın şəhadət məclisində bu hadisəni danışdım. Bir daha təkrar danışım ki, çox şeyləri aydınlaşdırır bizim üçün. Bir nəfər dərvişdi, eşidir ki, bir şəhərdə zahid yaşayır. O zahid də məşhur din alimlərindən biridir. Bu dərviş küzəsini götürür, atır çiyninə, yun geyimdə gəlir ki, zahidi axtarmağa. Ondan bundan soruşur ki, filan kəsin evi hardadır. Gəlir, göstərirlər ki, böyük bir ev var, deyirlər burada yaşayır. Bu deyir ki, mən zahid axtarıram, bu ev nədir, zahiddir hara, bu ev hara filan. Deyir, hələ gəlmişəm, bir çağırım görüm. Mən istəyirdim zahidlə görüşüm, yanılmışam. Səhv adamın ünvanını göstəriblər. Qapını döyür, bir nəfər açır, deyirsən, filan kəsirsən, deyir, mən xidmətçisiyəm onun. Deyir, evdə də deyir, bəli. Deyir, mən onu görmək istəyirəm. Deyir, gözdə gedim, deyim. Deyir ki, bir dərviş geyimli bir adam səni görmək istəyir, sizi görmək istəyir. Düşür, gəlir qapıya. Düşür, gəlir qapıya, salamlaşır. Bu da elə onu görən kimi deyir, mən sən filan kəssən deyirəm, səni hamı zahid kimi tanıyır, belə bir sarayda yaşayırsan, xidmətçi filan, heç gözləməzdim səninlən, belə ad çıxartmışsan, amma həyatın bunun əksinədir. Danışır, danlayır onu, bu alimi, bu dərviş. Alim ona deyir ki, hara gedirsən sən, yolun haradır, yaxşı, mənlə görüşəndən sonra, deyir, istəyirəm ziyarətə gedim. Deyir, yaxşı, qapını bağlayır, çıxır. Gedirlər, mən də səninlə gedirəm, ikimiz gedik. Deyir, gedirlər Məmnə ziyarətinə, Kərbəla ziyarətidir, hansı ziyarətdir bilmirəm.
Gedirlər, biraz keçmiş bu dərviş dayanır, başına vurur ki, vay küzəm sizdə qaldı. Gildən bir küzəsi var. Deyir ki, qorxma, qaldı da narahat olma. Qaydarıb götürər. Biraz gedir. Deyir, yox, mən küzəm qalıb, mən onu çox istəyirəm, o mən heç vaxt ayrılmayıb mənlə. Bu deyir, gedir, o deyir, yox, bu deyir, gedir, o deyir, yox. Ona deyir ki, gördün, məni qınıyırdın. Deyirdin ki, zahidim var, dövləti olar. Ürəyində də filan-filan sözlərdin, ürəyindən də xəbər verir dərvişin. Ki, filan-filan sözləri mənim haqqımda düşündün. Dedim bunları öz-özüvə. Mənim evimi gördün, o boyda evim, bəli. Kiməsə tapşırdım, yox. Nəsə dedim, yox. Çıxdım, getdim. Ürəyim qaldı, orada qalmadı, yox. Sənin bir dənə küzən var, ürəyin qalıb zəhər eləmsən bizə yolu. Qoymursan yolumuzu gedək. Ziyarətdən səni saxlayır. Ondan sonra deyir ki, mənim əlimdə olan dünyanın, sənin əlimdə olan dünya, mənim əlimdə olan dünya səndə olan dünyadan çoxdur, qat-qat çoxdur. Amma səninlə mənim bir fərqim var. Sən ürək bağlamsan, mən bağlamamışam. Bu dinin, zahid dinin fəlsəfəsi bu dastandadır. Yoxsul olun, bədbəxt biçarə olun, kəsib olun, din belə şey demir din. Din deyir ki, nə yüz olursa olsun, ürək bağlamayın. Ürək bağlamayın. Desələr aradan gedib, həmin o zahid deyir dərvişə. Desələr ki, evin yoxdur, mən yenə narahat olmaram. Amma sən bir küzəyə görə narahatsan. Bəzilərinin dünya malı çoxdur, amma dünyaya rəğbətsizdirlər. Bunlar zahiddir. Bəziləri kasıbdır, amma dünya pərəstdir. Bəziləri olmayan dünyalarının quludur. Yox deyir dünyası, amma onun quludur. Bəziləri olmayan dünyası üçün özünü öldürür. Bəzilərinin dünyası var, amma onun üçün əldən ayaqdan getmir. Dünya üçün çalış deyiblər, amma qəlbində yer vermə. Dünya su kimidir, insan bəzən belə misal çəkirlər ki, gəmi kimidir. Suyun üzərində gəmi hərəkət edir məqsədə tərəf. Amma nə badə sudan bir hədd bir qədəri gəminin içinə daxil oldusa, daxil olanda həlak edir. Dünya da belədir. Onun üzərində hərəkət eləsən, nə qədər sərvətin olur olsa yaxşıdır. Amma ürəyinə gəldisə başlayacaq səni batırmağa, qərq eləməyə. Din deyir, dünya ilə alicənab davran. Az göz olma. Az gözlüyü sənə yaraşmır. Belə olanda benim dünya azalır, valla azalmır. Qətiyyən azalmır. Əksinə çox vaxt artır. Amma artıb azalmağı xoşbəxtliyə təsir eləmir. Məsələ bundadır. Heç bir təsir eləmir sənə. Bizə deyirlər ki, xoşbəxtliyinizi bundan asılı eləməyin. Bu artıb azalan şeydən. Xoşbəxtlik də artıb azalar. Xoşbəxtlik artmalıdır. Xoşbəxtlik azalmaz. Xoşbəxtlik heç nə azaltmamalıdır. Elə şeyə bağlanma ki, azalanda xoşbəxtliyin azalsın. Bunu deyiblər bizə. Bu köhnə sözdür. Müasir dövrdə əksinə, müasir dövrdə insanlar elə bunu axtarır. İzah eləyən yoxdur. Dünyanın ürəyindən çıxardanda, bunu da deyim, bunu çox adam sizə deməz. Amma mən deyirəm. Dünyanın ürəyindən çıxardanda onu daha çox sevirsən, amma düz sevirsən. Allahı sevən adam pulu sevir, bəli, necə sevir? Pul əlinə gələndə deyib, bunu xərcləyəcəm, Allahıma yaxınlaşacaq. Bu, məni Allaha yaxınlaşdıran vasitələrdən biridir. O şəkildə sevsən, niyə sevməyəsən ki? O şəkildə sevsən. Düz sev, çox sev. Adam sevdiyi ilə görüşə gedəndə o maşınından da xoşu gəlir, yoldan da xoşu gəlir. Düzdür. Həmin maşın ki, onu aparır, istəyir, o maşını da qucaqlasın. Həsrət çəkib, məsələn, neçə ildir sevdiyi bir şəxsin icranından sonra qovuşacaq indi ona. Hər şey, onu ona çatdıran bütün vasitələr əzizdir. Bəli, dünya sən o məqsədə çatdıran vasitədirsə, əksinə sən dünya pərəstlərdən daha şiddətli sevirsən dünyanı, amma düz sevirsən, düz sevirsən. Şəhidlərin neçəsini həyatında görmüşəm ki, cəmaat biganə keçdi, gülün yanından biganə keçməyib. Yanıb gülə tamaşa eləyib, ağaca büzür sevgi ilə baxıb.
Çünkü Allah'ın eseri kimi kabul edib her şeyi. Allah'ın eseri kimi sevib hamısını. Ama birden pul olmasa, onda necə? Deyersin ki, yox, Allah'a yaxınlaşdıran 100 dənə vasitə var. Bu olmaz, başkasıyla yaxınlaşaram. Çünkü ben bunu deyəcəm, indi hamı deyəcək ki, biz vasitə kimi sevirik dünyanı. Deyəndə bir söz, bir sözü özündən eşidib özüvə qaytarırlar axı. Görürsən, Flankes dedi ki, sevin. Vasitə kimi sevirsənsə, onda əlindən çıxanda narahat olma. Dindən, bu vasitə olmaz, başka vasitə olar Allah'a yaxınlaşmağa. Nə çox vasitə var. Biri də pul ola bilər. Zahidliyin ən aşağı mərhələsi nədir? Haramdan çəkinmək, haramdan keçmək. Ən uca mərtəbəsi nədir? Rizadır. Allah'ın rizası, Allah'dan razı olmaq yani. Allah'ın rizasını qazanmaq üçün çalışmaq və Allah'dan gələn hər şeyə razı olmaq. Rizanın mənası budur ki, halaldan da keçə biləsən. Halaldan da keçə biləsən. Allah istediği yerde, Allah'ın razılığı bir şeyde varsa, rahat halaldan keçə biləsən. O mənada yok ki, dünyanın halalından istifadə eləməyəsən. Bəhrələn evin de olsun, maşının da olsun, geyimin de olsun, paltarın, her şeyin xərclə. Ama rahat keçməyi bacar. Bir dənə də sizə söz deyim, sözdən söz çıxır. Görsünüz ki, bəzi dünyadan olan bəzi şeylerden keçmək sizin için çok asandı. Tez özünüzden razı olmayın. Biraz nəfsinizden şübhələnin. Çünkü nəfs çok hiləgərdir. Bəzən puldan rahat keçir şöhrəti için. Elə bir deyim mən zahidəm. Bəzilər de var puldan keçir şan şöhrət için. Pul ne kadar istəyirsən xərcləsin. Demek ki bu zahiddir rahat keçir. Özün özünə demədir. Yani ki, mən səni tanıyıram, özümü tanıyıram. Sənin nəsə bir hilon var orada. Buradakı mən rahat xərcləyirəm, deməli, nəyisə böyütmək, bəsləmək üçün eləyirəm bunu. Xərcləyim şan şöhrətim artsın. Falan yerdə bulaq dikdirdi, falan yerdə məscid dikdirdi, falan yer ehtiyatlı olun ki, bu zöhd deyil. Bu zöhd deyil, zöhddə ixlas olmalıdır. Bəzən xərcləyir ki, şan şöhrət artsın. Ya görsən, dərviş libasındadır, sadə giyinir ki, Arif kimi tanınsın. Bu nəfsin riyakarlığıdır. Hiləgərliyidir. Qəzəllərimizdə belə zahid dərif istəyiblər. Fikir verin, Azərbaycan qəzəl ədəbiyyatında zahid mənfi mənada işlənir. Amma dini məfhum olaraq müsbət bir anlayışdır zahid. O hiləgər zahidlər zahid görüntüsündə olanlara deyilir qəzəllərdə zahid. Zahid məni aldatma, zahid falan. Çoxdur da qəzəllərdə belə şey. Hədisdə də var ki, zahidin dünyaya rəğbətindən qorxun. Yəni ki, özünü zahid kimi göstərənin dünyaya rəğbəti daha təhlükəli olur. O biri aşkar dünya pərəsti bu əbada qəbadadır, dərviş libasındadır. Dərviş libasında olan dünya pərəstlərdən qorxun. Onlar daha qorxuludur. Bunun nəyi var? Hamı bilir ki, dünya pərəst. Amma o hamını onu bunu nəsihət edir, içində o lazım olmayan şeyləri bəsləyir. Böyüdür. Bir yerde görsen rahat keçir dünyadan. Sen aldatmasın. Başka yerde 250 cumhur yapışır. Bu nefsin hileleridir. Zöhd nedir? Zahidliği nedir? Dünyanı kalbden çıxartmaq. Kalbden çıxart, sonra rahat yaşayacaksın. Zahid İmam Sadiq Aleyhisselam belə tərif edir. Deyir ki, əlləzi yətruku həlaləhə məxafətən məxafətə hisabı və yətruku haramaha məxafətə əzabı. Deyir ki, zahid o adama deyirlər ki, halalları haqqı hesabın çətinliyinə görə tərk eləyir. Haramları isə əzabın şiddətinə görə. Yəni halal ruzuq qazandısa tez xərcləyir ki, qiyamətdə cavabım olsun, hara verdim bunu, hara xərclədim. Tezin mənası bu deyil, ki, boş yerə xərcləyəsən. Əlbə gəldi, baxmayasan, hara xərcləyəsən. Yox, xərcləməkdə ağıl olmalıdır, hesab kitab olmalıdır. Lazım olan yerə xərcləməlisən. Bizim ən böyük bəlalarımızdan biri budur ki, zəngin insanlarımız lazım olan yerə yox, ürək istəyən yerə pul xərcləyir. Adını da qoyur Allaha xatir.
Lazımdır bir iş qalıb, ona yaxın düşən yoxdur. Bu diyor, mən bunu eləyəcəm. Sən bax gör, nə lazımdır cəmiyyətə. Nə lazımdır, ona sərf elə. Nəfs burada da qarışır. Dünyanı niyə ürəkdən çıxartmaq lazımdır, sual? Nə üçün? Bir səbəb imandan qaynaqlanan səbəbdir. Hədis buyurur ki, əslü zöhd ər-rəğbətu fima indəllah. Deyir, zahidliyin əsli, əsası Allahın yanında olanlara rəğbət bəsləməkdir. Yəni, əbədi neymətlərə rəğbət bəsləməkdir. Biliriz niyə görə? Sadə məntiqdir. Çox sevdiyin dünyanı Allah deyir ki, qəlil, çox kiçik bir şeydir bu. Ha? Ahirəti isə Allah tərifləyir. Bir şey ki, Allah tərifləyir, görürə necə yerdir. Ha? Allah belə adam deyil ki, belə bir varlıq deyil ki, məsələn, yersiz nəyəsə şişirtsin. Allah hər şeyin yaradıcısıdır, hamısının keyfiyyət dərəcəsini bilir. Buranı pisləyir, biz yapışırıq, oranı tərifləyir. Buranı tərifləyir. Dünyaya deyir, bu oyuncaqdır. Uşağın əlində oyuncaq kimi. Vallahi uşaqlara baxıb gülürük. O deyir, mənim maşınım belə, mənim atam sənin atından güclüdür. Mənim maşınım belə, mənim filan şey belə. Baxıb gülürük, vallahi bizdən böylər də bizə sadəcə hörmət edir, bizə gülmür. Amma onların günündəyik biz. Biz daha gülməliyik ki, saçlı saqqallı uşaqlarıq biz. 60 yaşda da uşaq olar. 60 yaşda da hələ həddi buluğa çatmayıb bu. Yetkinliyə çatmayıb, ağlı inkişaf eləmiyib. Uşaq kimi qonşusuna fəxr eləyir. Düşüblər bu rəqabətə, deyirlər, böyülər baxır, ayıltmaq istəyir ki, ayılını ömür qutarır. Ömür qutarırsan, hələ bu şeylərlə varasısan. Bu şeylərlə fəxr eləyirsən. Geymi ilə forslanır, öbürün əmnə ilə forslanır. O orada oturdu, yemək yedi. O burada oturdu, o kuruq belə oldu, bu kuruq elə oldu. Bir ömür buna hədər olunur. Əksər insanların ömrü. Əksər insanların ömrü. O brenddən giyindi, bu brenddən giyindi. Nə bilim, belədir de cəmatın həyatının, əksəriyyətinin həyatı belədir. Buyurur ki, və mə indəllahi xeyrun və əbqa. Allahın yanında olan daha xeyirli və davamlıdır, qalıcıdır. Bunun üzərində çox deyənməyim. Zahid olmaq üçün, dünyaya rəğbətsiz olmaq üçün bir nədə dəlil gətir bizə. Müraciət edirik dinə. Nə səbəb olsun ki, biz dünyaya rəğbətsiz olaq? Bu hədisi oxuyun. Bu isə insani səbəbdir. İmandan gələn səbəb deyil. Adi insani səbəbdir. Hamıya aid olan səbəbdir. O nədir? Buyurur ki, Əhəqqun nas bizzəhadə mən ərəfən nəqsəd dünya. Deyir ki, zahid olmağa, dünyaya rəğbətsiz olmağa ən layiqli adam dünyanın nöqsanlarını görəndir. Bunun üçün iman lazım deyil. İman lazım deyil. Bax gör dünyaya, bax gör könül bağlamalıdır. Allah'ın dini, imanı qoyaq bir deyir qırağa. Heç inanmamsan heç. Bax bu dünyaya, bunun nöqsanları səni vadar eləsin ki, deyirsən ki, yox əşi, bura könül bağlanması yer deyil. Bunun nöqsanı. Biz necədir? Məsələ, biz insanlar belə yaranmışıq ki, nöqsanlı şeyləri sevmirik. Allah bizi belə yaradır. Çünki özü də belədir. Allah naqiz şeyləri sevmir. İbadət dedir kamil eləmə. Nöqsandan xoşu gəlmir. Biz insanlar da Allah fitrəti ilə yaranmışıq deyə naqiz şeyləri sevmirik. Nöqsansız şey axtarırıq. Bir şey alanda, maşın alanda nə soruşuruq? Vurulmayıb ki. Niyə deyirik vurulmasın? Ona görə ki, vurulmaq nöqsandır maşın üçün. Siri nöqsansız olsun. Nöqsansız şeyə can atırıq. Bir maşın alanda nöqsansız olduğunu istəyən biz, bəs niyə dünya, nöqsanlı dünyanı sevirik? Niyə görə? Cavab bir dənə budur ki, xəyal qururuq. Nöqsanlarını dünyanın özümüzdən gizlədirik. Yaxşı cəhətlərini qabardırıq, pis cəhətlərini görməməzliyə vururuq. Xəyalımızda olan dünya nöqsansızdır, real dünya yox. Real dünya nöqsanlıdır. Bizə deyiblər ki, real dünyanı gör, görəcəksən ki, könül bağlanması yer deyil. Nöqsanlı dünyadır. Bu dünyada hər şey nöqsanlıdır. Gülünün yanında da tikan var. Bu belə bir yerdir.
Mənim keçmişdə sizə demişəm. Xəyallar qururuq dünya belə falan yerdə dincələrdik, falan yerdə məsələn gedərdik, qalardıq, nə edərdik. Amma görmürük ki, bəzən keçirik yol qəzasıdır. 4 tane meyid uzanır bir yolda. Görmüşük de biz. Gözümüzü yumuruq. Tez keçək buradan. Allah uzaq eləsin. Hamı deyir Allah ölümü məndən uzaq eləsin. Və kim ölsün? Deyir sən ölmə, mən ölüm. Və kim ölsün? Səndən uzaq, məndən uzaq. Ancaq qonşular ölsün. Qonşular ölsün, mənə izin olmaz. Bu olacaq da bu. Bu olacaq. Bu dünyanın nöqsanlı tərəfidir. Bunu görürsən, ona könül bağlamazsın. Dualarda deyir və ətmim ləna ni'mətək. Deyir nemətləri tamamla Allahdan belə dua eləyin. Biz niyə üçün? Çünki sən kamil Allahsan, nöqsanlı şey sevmirsən. Neməti bir qədər vermirsən, tamamla. Çünki tamamlamaq sənə xas xüsusiyyətdir. Çünki özün nöqsanlı şey sevmirsən axı. Dua eləyin, deyin imam sən sevgisini vermişsiniz mənə, ilah vermişsən mənə, özünü də ver mənə. Naqis qalmasın da nemət. Tamamla nimet. Kıyamette görüştür mənim am seninle. Bir şah yolla gedir, bir cavan qürurla dayanıb qabağında. Şah deyir, ay cavan, sən məni tanımırsan, deyə bilirəm də şahsan, ne olsun ki? Deyir, bəs bir yoldan çəkilməzlər. Nəsə danışır, cavandan xoşu gəlir. Deyir, buna kız bir dənə qızıl verin. Qızıl verəndə cavan deyir, yo, mən qəbul eləmirəm bu qızılı. Ne üçün? Deyir, bunu aparsam evə, anam inanmayacaq. Desem şah verib inanmayacaq. Ya şah adına layık şey verir. Yəqin oğurlanmışsan ardından. Şah bir tane kızıl verilmez. Deyir yaxşı götürür bir xeyli kızıl verir. Deyir ayında oldu götürür çıxır gedir. Allah'la da böyle danışın. Deyin ki özvə layık ver. Dualarımızda var ya bunlar. Mənə baxma mənim ləyaqətimə. Özvə layık ver. Sən Allahsan mənə baş qoşma. Mənim ləyaqətimə nəzər alma. Sən öz adıva layık ver. Yadınızda dedim ki, belalar sizi dünyadan qopartmasın. Sizi böyük olar. Mən Həzrət Əlinin dilindən deyirəm. Mən kiməm sizə bu sözləri deyim. Məndə o şey yoxdur, ixtiyarım yoxdur bunu deməyə. Amma Həzrət Əlinin dilindən deyirəm. Dedi ki, belalar sizi dünyadan qopartmasın. Dünya sizə sərt üzünü göstərməmiş, dünyaya rəğbət bəsləməyin. Bəziləri belə dünyanı sevir, dünya sərt üzünü göstərəndə şok olur. Müasir dövrdə, dəbdə də axı bu söz, şok oldum deyir. Şoka düşür ki, bu, mən bundan, bu dünyadan belə şey gözləmirdim. Din bizə deyir ki, əvvəldən bil ki, bu belədir, naqisdir. Yaxşılıqları da naqisdir. Gənclik verilib sənə, cavanlıq aldanma, cavanlıq qocalıqla əvəz olunacaq. Qocalıq gəlməmiş, deyirən ki, bu müvəqqətidir verilib mənə. Onda cavanlığın da dadını çıxardacaqsan, qocalığın da. Görməmiş olma. De, vermisən mənə ilahi təşəkkür edirəm. Amma nə vermisən, cavanlıqdır, puldur, evdə, hamısı gedəcək. Mən istəyirəm ki, əbədi gözəlliklər bəxş eləyəsən. Allah deyir ki, onda sənin simon həmişə gözəl olacaq, yəni cənnətdə olacaqsan. Onda sənin sərvətin daim olacaq, yəni cənnətdə olacaqsan. Dünyanın şirinliyi var ya, mən demirəm, yoxdur. Yalandan deyə yoxdur. Amma şirinliyini şişirtmə. Müvəqqətliyini unudub şirinliyini şişirtmə. Müvəqqətliyi bütün şirinliklərə acı qatır. O acını yaddan çıxartma. Acını yaddan çıxartma. Müvəqqətliyini unudub şişirtmə şirinliyini gözündə. Onda bədbəxt eləyəcək. Oteldə qalırsan, qəşəng oteldə. Fikir vermişsiniz oteldə qalanda, bilirik ki, bura oteldir. Beynimizdədir, hər an. Oteldə qalanda belə baxırsan, belə yanaşırsan. Allah istəyir ki, otel ruhiyyəsi ilə dünyada yaşayasan. Valla bu dünyada oteldir. Biraz böyük oteldir. Səndən əvvəl qalanlar olub bu nömrədə, indi sən gəlmişsin. Sən gedəcəksən, başqası gələcək. Oteldə görsən, rastlaşırlar. Bir dəstə çantalarla çıxır, bir dəstə gəlir. Biz ziyarətlərdə görürük. Saat tamam oldu, gedir. Bu da oteldə yaşayırıq. Bir dəstə gəlir, bir dəstə gedir. Bir dəstə... Otel əhval ruhiyyəsini itirmə. Gözəlliyi ola bilər, amma gözəl otel ola bilər bura sən üçün. Onda da həmişə sənin şuur altında var ki, bura mənim deyil. Ora mənim deyil fikrindən yayınma heç zaman. Nöqsanlığını gör. Dünyanın nöqsanı kifayət edir ki, səni dünyadan ayırsın. Dedi ki, dünya
Sana arka çevirmemiş dünyanın ürəyindən çıxar. Dünya arka çevirəndə avtomatik çıxacaq. Bəzilər var ki, dünya arka çevirəndə də yenə sürünür dalıca. Buna ne inersen? O üst çevirib gedir, bu düşür dalıca, yalvarır ona. Əl çəkmir. Əsirdir dünyaya. Sözümü yekunlaşdırıram, bəli. Sözümü yekunlaşdırıram bir neçə dəqiqə, 5 dəqiqə inşallah, 5-7 dəqiqə inşallah yekunlaşdırıram. Əsas qorxu nədir bu mövzuda? Əsas qorxu budur ki, cəmaat nə üçün zahid sözündən qorxur? Dünyanı qəlbimizdən çıxartsaq, əlimizdəki dünya azalacaq. Düzdür? Razısınız? Bu sözler niyə təsir eləmir cəmaata? Deyir ki, hey bu din deyir dünyanın ürəyindən çıxart. Çıxartsam, çıxartsam, əlimdən çıxacaq. Məntiqsiz sözdür bu. Heç bir məntiqi yoxdur. Bu şeytanın vəsvəsəsidir. Dünya qəlbdən çıxanda əldən çıxmır ay cəmaat. Çıxmır, vallahi əldən çıxmır. Bəs onda mənim həvəsim olmayacaq axı dünyanın dalıcı. Ürəyindən çıxardandan sonra gedim, nə üçün qazanım ki onu? Sən özünə bir dənə yaxşı motivasiya tap. Yaxşı motivasiya tap. Başqa motivasiya tap. Deyirəm ki, Allah bəyənir insan işə çıxsın, geçsin, işləsin, qazansın, xərcləsin. Mən Allahın sevdiyi işlə məşğulam. Onda işdən də yorulmayacaqsan. Qazanc olsa da, eyni halda olacaqsan, olmasa da. Bunun üstünlükləri var. Yox, sən Allaha xatir işə getdin, sənə pul vermirik. Elə bir məntiq var. Artıqlaması ilə verir, amma bunun xeyirləri də var yanında ki, verməyəndə də narahat deyilsən. Onsuz da sən kafir də olsan bir gün qazanmayacaqsan, mömin də. Fərq nədir? Kafir məyus olur, mömin rahat. Amma gələn ruziyə təsiri var, əksinə artırır. Sən ona təvəkkül elə çıx həvəsindən, deyən Allah xoşlayır ki, mən işləyim, qazanım, xoşlayır. Qazanan adamlar xoşlayır. Mən də bunun üçün gedirəm, işdə alacağım. Orada həm maddiyyat qazanacaqsan, həm mənəviyyat. Mən sizə bir qayda deyim, dünyovuzu zahidli ilə təmin edin. Dünyovuzu dünya pərəsti ilə yox, dünya rəğbətsizli ilə dünya qazanacaq sizi. Yine de xeyri özünüz olacaq. Dünya kazanmağın da yolu budur. Sən əsir olma, o sən əsir olacaq. Hərisli ilə dünya kazanların dünyası olur, kazananların. Amma dərdsəri də çox olur. Onlara gələn dünya dərdsəri gətirir. Quranın bir ayəsi ilə zahidliyi tərif edeyim, sözümü yekunlaşdırıram. Quranda bütün imamlar bizə deyib, Peyğəmbər Əhl-i Beyt deyib ki, Quranda iki cümlə var ki, zahidliyi bu iki cümlədədir. Quran iki cümlədə Allahın möcüzəsidir, bax bu kitabın. Buyurur ki, لِكَيْ لَا تَأْسَوْ عَلَى مَا فَاتَكُمْ وَلَا تَفْرَحُوا بِمَا آتَكُمْ Deyir, zahidliyi bu iki cümlədədir. Nə deməkdir bu? Əlindən gedən şeylər üçün təəssüflənmə, əlvə gələn şeylər üçün sevinmə. Buna deyərlər zahidliyi. Bu iki cümlədir. Gələndə sevinsən, gedəndə kədərlənəcəksən. Bəs nəyə sevinək onda? Gələndə sevinmə, gedəndə. Bəs nəyə sevinək? Özvə layiq səbəb tap sevinməyə. Sevincüvə insansan, özvə layiq səbəb tap. Bir dənə sizə söz deyim, bunu da yadda saxlayın. Allah bizim sevinməyimizi istəyir. Bunu yadda saxlayın. Allah istəyir, biz sevinək. Bəs niyə yer, bəzi yerdə deyir ki, filan şeyə sevinmə. Çünki bəzi sevincilər var ki, o sevinci olsa mütləq qəm də qarışacaq ona. Bunun gəlməyinin getməyi də var axı. Gəlməyinə sevinsən, getməyinə kədərlənəcəksən. Getməyinə kədərlənəcəksən deyə deyir sevinmə. Əsas sözü budur ki, kədərlənmə. Kədərlənmə. Çünki sevinəndə kədərlənəcəksən. Sevinmə deyir, deməli kədərə müqəddimədir deyə deyir sevinmə. Başa düşürsünüz, bu çox qiymətli söz oldu ya, bu çox qiymətli sözdür. Sən demə Allah harda sevinmə deyir, o şeylərə deyir ki, onun sevinci sənə narahatlıq gətirir. Bəs necə eləyək həmişə sevincəyə halda olaq? Allah belə istəyir, bəli. Ola bilər, bəli. Sadədir, aradan getməyən şeylərə könül bağla ki, heç zaman getməsin, sevin kef elə özün üçün. Kimin sən sevincindən nə işi var? Allah elə istəyirsən, hər an sevinəsən. O yerdə ki, deyir, sevinmə, deyir ki, çünki müvəqqətidir. Bunu indi sevinməyin burnundan gələcək. Axı, niyə mən istəmirəm sənin burnundan gəlsin, sən narahat olasın. Biz deyilə bilirik ki, Allah deyir, sevinmə. Əksinə, hədisdə var Allah zahidliyi ona görə deyir insana ki, insanın qəlbi aram olsun, hazırlığı olsun ki, bir insanla danışmaq mümkün olsun.
Qulağı işitsin. Allahla bir münazat eləyə bilsin. Allahın sözünü işitsin. Allahla danışa. Qəlb aram olsun ki, yatsın onun hakiki ki, bir ibadətdən də zövq ala bilsin. Diqqəti də Allaha yönələ bilsin. Evə gəlmisən, kitab oxuyursan. Uşaq alır əlindən atır. Telefona baxırsan, alır atır. Televizor yandırsan, söndürür. Ay bala, nə istəyirsən məndən? İstəyirəm bunları qoyasan kənara, mənlə oturub söhbət eləyəsən. Mənə diqqət eləyəsən. Allahı uşaqla müqayisə eləmirəm. Mən mövzu aydın olsun deyə deyirəm. Allah da demir ki, qoy qırağa. Allahın fərqi bundadır ki, Allah deyir, məşğul olur, qəlbin mənlə olsun. Qəlbindən çıxart ki, bir oturaq danışa biləydi. Yox, sözümü eşitmirsən, sən qulağın kardır. Qəlbindəki bu təlatüm imkan vermir, oturaq bir kəlmə danışaq, bir münacat eləyəsən, zövq alasan. Qəlbim mənimdir, onu başqasını doldurma. Bu mənimdir. Bunun da xeyri sənədir. Əla bi zikrillah tətməyinül qulub, qəlblər məni yad eləməklə aram olur. Yad elə ki, aram olasan. Bundan bir nəticə də çıxarda bilərik. Zahiddi, yəni azadlıq. Azadlıq gələndə, azadlıqdan danışa bizə. Zahidlikdən danışma. Amma zahidlik elə azadlıqdır. İnsan ki bu qədər azadlıq azadlıq deyir, azadlığın ən böyük düsturu zahidlikdir. Yəni bu azadlıq haqqında müasir dünya danışmır. Azad ol, ürəyindən çıxart hər şeyi, azad ol, rahat ol, heç nə sənə yük olmasın. Əsl azadlıq budur. Ey bülbülü qudsi, nə giriftarı qəfəssən. Bunu kim yazıb? Nəsimi. Sındır qəfəsi tazə gülüstan tələb elə. Bu, bütün klassik ədəbiyyatımızda bu azadlıqdan danışır. Deyir, qəfəsdə niyə giriftar olmuşsan? Sən, qəfəs sənin yerin deyil. Azad el özü, özündən azad ol. Həmmam Təbrizi deyir, morği bağı mələkutəm niyəməz aləmi xak. Çəndruz qəfəsi saxtəyənd əz bədənəm. Deyir, mən mələkut bağının bir quşu kimiyəm ki, bir neçə günlük bədənimdən qəfəs yaradıblar. Bu qəfəsi sındır. Özün özündən azad ol, onda azad nəfəs alacaqsan, azad yaşayacaqsan. Dünyadan azad ol ki, salamat yaşayasan, salamat öləsən. Dünyadan azad ol ki, hikmətdən yaşayasan, oxumamış alim olasan, elm içindən qaynasın. Dünyadan azad ol ki, rahat nəfəs alasan, başqalarına sevinc bəxş eləyəsən. Ürəyin həmişə şad olsun, heç zaman qəm ürəyi və yol tapmasın. Çox gözəl bir xislətdir ki, bunun haqqında danışdıq. Əudu billəh minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İnna ətaynəkəl qəvfərə fəsallilə rabbikə vənxər. İnnə şəni əkə vəl əbtər. Sədəqəllahu l-aliyyül azim. Olunan xütbənin qəlblərimizdə təsirli olmasına, dünya və ahirətimizin avad olmasına, 20 yanvar şəhidlərinin, ümumən ölkə şəhidlərinin ruhlarına, şəhidlik arzusunda olanların da şəhidlik nəsib olmasına Muhammed və Ali Muhammedə salavat deyək. Allahumma salli ala Muhammed və Ali Muhammed və əccil fərəcəhum. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil aləmin. Və salatu və salamu alə Rasulillahil əmin. Həbibi ilahina və təbibi nüfusina Əbil Qasim il-Mustafa Muhammed. Allahümme səllə Muhammed və alə Aliyyin əmir il-müminin və alə Fatiməti Zəhra və alə Həsəni və Hüseyin və Ali ibn Hüseyin və Muhammed ibn Ali və Cafer ibn Muhammed və Musa ibn Cafer və Ali ibn Musa və Muhammed ibn Ali və Ali ibn Muhammed və Həsən ibn Ali və Hüccətil Qaim il-Mehdi. Allahümme salli ala cemii al-enbiya ve mursalin ve şühedâ ve siddiqin. Allahümme gfir lil mu'minin ve mu'minat ve muslimin ve muslimat. El ahya'i minhum ve envat usikum ve nefsi bi tegvallah. Bütün peygamberler bildiğiniz kimi insanları ilk növbede tohide davet edirlər. İnsanın dünyadayken yaşadığı müddətdə ən böyük bəlası şirkdir. Allaha qoşduğu şəriklərdir. Bütlərə,
mala, sərvətə, şəxsiyyətlərə pərəstiş eləməkdir. İnsanın ən böyük bəlası budur. Allahdan qeyrisinə pərəstişdir. Peyğəmbərlər insanları bütlərdən azad eləmək üçün göndərilib. Tək olan Allaha üst tutmağa çağırıb. Ərbabun mutafarriqun xeyrun əmillahul vahidul qəhhar. Həzrət Yusifin sualıdır bu. Deyir, müxtəlif rəblər yaxşıdır ya vahid və qəhhar olan Allah? Çox dərin bir sualdır, bilirsiniz. İnsan qəlbi bir tam kimi yaranıb, bütöv kimi. Onu müxtəlif yerlərə parçalamaq olmaz. O bütöv bir məşuq axtarır ki, qəlbin bütövlüyü aradan getməsin. Qəlb bir vahiddir, Allah da vahiddir. Qəlbin bütün enerjisi bir səmtə yönəlməlidir. Yüz yerə qəlb parçalanmamalıdır. Parçalanır deyənə də pərişan olur, hədəfdən yayınır, hədəfdən uzaqlaşır. O bütlər ona görə pisdir ki, insanın bir ömür enerjisini sovurur, çıxardır, əvəzində heç nə vermir. Ömürlər hədər olur onlara pərəstişdə. Bir şeyə pərəstiş eləyəndə adam bir sadə şeyə hesablayar. Nə alır məndən, nə verir qarşılığında. Bunu da hesablamır adamlar. 50 il ömür alır, nə verir? Parmaqla sayılacaq şeylər, axırda onlar da çıxır gedir. Ev verir, maşın verir, stul verir. Nə verir? Nə verir, nə alır? Allah deyir, mənəm sənin müştərin. Başqa özüzə müştəri axtarma. Peyğəmbərlər bunun üçün gəlib. Bizə ünvan göstərməyə. Tək olan Allaha bağlananlar bütün xeyirlərə bağlanır. Bu bağlantı həm dünyanın, həm ahirətin abad olmasını təmin edir. Tək olan Allaha inanın, bu birinci mərhələ. İkinci mərhələ, elə ki, inandın, ondan əlaqə yarad. Ondan əlaqəsiz yaşama. Bu nədir? Bu da bəndəlikdir, ubudiyyətdir. Onunla hər an əlaqədə olmalısan, o Allahla. Yəni, hər an ona bəndə halında olmalısan. Adamlar var Allah inanıb, qoyub Allah bir tərəfə öz həyatını yaşayır. Bu inanmaq olmadı. İnan və onunla bəndə ol, onunla əlaqədə ol. Ona itayət elə. Üçüncüsü də təqvadır. Yolun təhlükələri də var, ondan qorunmaq. Yola ki, çıxdın bəndəli yoluna təhlükələr var, ondan özü qorunmaq. Peyğəmbərlər deyir, ittəqullah və əti'uni. Təqvalı olun və mənə itayət edin. İtayət mütləq təqva ilə yanaşı olmalıdır. Tək olan Allaha inanmaq tohiddir. Gərək bu inamı həyatında cilvələndirəsən, həyatında göstərəsən. Tohid sənin həyatının hər saniyəsində hiss olunsun. Tohid belə bir şey deyil ki, namazda tohid yada düşdü, yox. Tohid əhlinin həyatının hər saniyəsi tohidi təqdim eləyir dünyaya. Hər saniyəsi. Bu sənin dünya və ahirət xeyri vədir. Peyğəmbər gələndə Məkkədə ilk sözlərindən biri bu oldu ki, fə inni qəd ci'tukum xeyrət dünya vəl ahirə. Ay insanlar, sizə dünya və ahirət xeyri gətirmişəm. Hardan gətirmişəm? Allahın yanına. Allahın yanından. Allah deməklə birləşin, xeyirlər qəlbinizə axsın, həyatınıza axsın. Bu insana deyirlər Allah bəndəsi, Abdullah. Peyğəmbərlər hamısı belədir. Cəalnahum əimmətən yəhdunə bi əmrina və əvhəynə iləyhim fiələl xeyrat. Deyir, biz onları imamlar qərar verdik ki, bizim əmrimizlə hidayət edirlər və onlara xeyir işləri vəhy elədi. Və iqamə səlah və ita əz-zəka, namaz qılmağı, oruç, zəkat verməyi onlara əmr elədi və kənu ləna abidin. Onlar bizim bəndələrimiz idi. Peyğəmbər birini tərif eləmək istəyəndə ən gözəl tərif nədir? Ən yaxşı söz bir haqqında demək, deyəsən, bu Allaha bəndədir. Bundan gözəl tərif yoxdur. Ən gözəl tərifdir. Təşəhhüddə otururuq namazın təşəhhüdündə. Peyğəmbəri demək istəyirik ki, peyğəmbəri qəbul edirik. Nə deyirik? Bir abduhu və rəsulu. O Allahın bəndəsi və peyğəmbəridir. Birinci bəndəliyini deyirik. Bəndəliyini deyirik. Özü deyirdi ki, fəxrim bəndəliyimdir. Mənim ən gözəl rütbəm budur.
izzetimdir. O kadar bendeydi ki, Allah Kur'an'da onun barisinde yegane adamdır ki, abduhu deyir, adını çekmirse bilirsen onunla danışır. Çünkü Allah öz bəndəsini apardı Meyraca məsələn. Bəndəsini kimdir də suala ehtiyac yoxdur. Bəndəsini dedi, ad demədirsə ondan söhbət gelir. O biri peyğəmbərlərdən dedi, Əbdəhu Zəkəriya deyir məsələn. Bəndəsi Zəkəriya, bəndəsi falan. Bunun adının yanında Həzrət Peyğəmbərində ada ehtiyac yoxdur. Bəndə yani kam. Əbduhu, özü də bunu ariflər deyir ki, hunun bəndəsi. Yəni hu Allahın cami sifətidir. Yəni bütün Allah'ın sifətləri onda təcəllü eləyir. Abduhunun mənası budur. Ümmü Sələmə deyir, gecə yuxudan durdum, Peyğəmbər xanımı deyir. Gecə yuxudan durdum, gördüm ki, yoxdur Peyğəmbər otaqda. Çıxdım, gördüm ki, həyətin bir yerində xəlvət yer tapıb. Gördüm, bir elə ağlayır ki, elə bir müsibət üz verib ona. Ağlaya-ağlaya nə deyir? Deyir, Allahümmə lə təkilni ilə nəfsi tərfətə eynin əbədə. İlahi, məni bir göz qırpım öz başıma qoyma. Və bəndəliyin nəhayətidir. Bu əzəməti var ya Peyğəmbərim. Bu anlarda, o dəqiqələrindən əxz eləyib o əzəməti, o böyüklüyü, o izzəti. Allah tərifləyəndə birini Quranda deyir, ni'məl əbd, nə gözəl bəndədir. Ni'məl əbd, deyir, nə gözəl bəndədir. Kifayətdir bu Allah dostları üçün. Ən gözəl tərifdir. İmam Hüseyn əleyhissalamın axırdakı münazatı nə idi? Hüseyni Hüseyn eləyən Allaha bəndəliydi. Şəhid cənazələrinin əhatəsində, əzizlərinin cansız bədəninin əhatəsində, yaralı bədənin içində, yaralıların içində olan bədənlə, dili güclə tərpənirdir. İlahi, rizəm bi qəzaik və təslim mənli əmrik. İlahi, səndən gələnlərə razıyam, əmrü və təsliməm. Səbrən ələ bəlaik bəlalar və səbr eləyirəm. La məbudə sivak, səndən başqa məbudum yoxdur. Ya qiyasəl müstəqisin, ey pənah olmayanların pənahı. Bu cümlələrin tərcüməsi bir cümlə. Yəni, mən sənin bəndönəm. Mən sənin bəndönəm. Hər şey sənindir. İmam Hüseyn eləyən budur. Qarşıda ubudiyyət ayı gəlir Ramazan ayı. Ramazan ayının hazırlıq mərhələsinə daxil oluruq. Ramazan ayı Allaha itayətin zirvəsidir. Ramazan ayında insan Allaha oxşamağa başlayır. Necə? Allah ki, ehtiyacsızdır. İstəyir səni bir neçə saat yeməkdən də ehtiyacsız olasan. Ehtiyacsızlıqda onu oxşayasan. Allaha ən çox insanın oxşadığı, Allaha oxşamaq qorxulu söz deyil. Ha, qorxulu söz deyil. Təxəlləqu bi əxlaqillah. Allah əxlaqı ilə əxlaqlanın deyir hədislər. Və bu həftənin birinci gün, səhv eləmirəm, ayın 23-ü, çox ehtimal ki, Rəcəb ayının biridir. İstəyirəm ki, fürsətkən inşallah bunun duvarəsində danışım. Gələcəyimiz Rəcəb ayından asılıdır. Çünki Rəcəb ayı Ramazan ayına təsir eləyir. Şaban ayı, Rəcəb Şaban sonra mübarək Ramazan ayı. Rəcəb ayından çox şey asılıdır necə keçirməyimizdən. Qiyamət günün neçə müraciəti var, biri də budur ki, Eynər Rəcəbiyyun, hanı Rəcəb ayının əhli? Çıxın cəmatın içindən, gedin cənnətə. Rəcəb ayının öz əhli var, əhli var. Onu gözləyənlər, onu sevənlər, o ayda başqa cür ibadət edənlər, o ayda oruç tutanlar, Allaha yaxınlaşanlar. Bir gün kim bu ayda oruç tutsa, deyir Allah ondan razı olar. Allahın qəzəbi sönər, cəhənnəm qapılarından biri onun üzünə bağlanar. Və deyir, bütün dünyanı qızıla tutub insana versələr, bu ayın bir gününün orucu, bir gününün orucu oyla heç müqayisə olunmaz. Dünya heç nə, yəni heç müqayisə olunacaq bir şey deyil. Yaxşı olar ki, Rəcəb ayının birinci günü, oruç tutsun kimin imkanı varsa, özü də düşür birinci gününə həftənin. Onun ayrıca da bir savabı var. 27-ci gün inşallah yaxınlaşanda deyərəm məbəs günüdür. Orucun ən xüsusi günlərindən biri Rəcəb ayının 27-ci günüdür. Bu ayda Allaha yaxınlaşaq, istiğfar çox eləyək. Bu ayın zikri çox sadədir. Əstəğfirullaha və əsəluhut təvbə. Əstəğfirullaha və əsəluhut təvbə. Mən indi bunu deyirəm ki, baxanlar da yaza bilərlər. Sonra təzdən qulaq asıb yaza bilərsiniz. Kitablarda da var şükür Allah indi, hər yerdə yazılır. Həmişə bu istiğfarı, yəni ilahi, mən səndən bağışlanmaq istəyirəm və istəyirəm sən də mənə tərəf dönəsən. Tövbə istəyirəm, qayıdış istəyirəm.
Tohidə bağlanmaq üçün növbəti fürsət gəlir qarşıdan. Bu arzu ilə daxil olaq Rəcəb ayına. Limən şa əminkum ən yəstəqim. Allah deyir ki, kim istəsə onu düz yolu idarət edir. İstəkdən asılıdır, istəməkdən asılıdır. İstəyin, istəyin ki, versin Allah. Dünyanın və ahirətin xeyirlərini. Çətin də deyil Allahın da olsun. Şeytan çətin göstərə bilir. Asandır, bacaracaqsınız. Biz niyə asandır? Sadə məntiq biz nədir? Çünki siz bunun üçün yaradılmışsınız. İnsan ki bir şey üçün yaranıb onun üçün asan olmalıdır da, elə deyil. Və mə xələqtul cinnə vəl ins illa liyəbudun. İnsan və cini mənə ibadət eləsin deyə, bəndəlik eləsin deyə yaratdım. Yəni sənin bütün hüceyrələrin, zərrələrin bu məqsəd üçün yaranıb. Hər şey ona uyğunlaşdırılıb sənin vücudunda. Nəyə çətin ola bilər bunun? Hər şey öz təyinatı üçün istifadə olunması asan olur da, düzdür? Mənim ki, bu stakanı misal çəkirəm. Bu stakanla su içmək asandır. Bunun içinə maya tökmək. Çünki bunun quruluşu bu məqsəd üçündür. Bundan məsələn, nə bilim, nə üçünsə istifadə eləmək, buna uyğun olmayan bir şeydə istifadə eləmək çətindir. İnsan vücudundan da bəndəlik yolunda istifadə eləmək asandır. Çünki onun üçün yaranıb. Başqa şey üçün istifadə eləmək çətindir. Bacardığımız qədər Quranda bir ayə var. Fəttəqullah məstətətum. Gücümüz çatan qədər təqvaya riayət edin. Hamının tutumu eyni deyil, başa düşürük. Tutumunuzdan artıq yüklənməyin. Hətta peyğəmbərlərdən Allah Quranda buyurur ki, tilkər rusul fəzzəlnə bəzəhum alə bəzin. Peyğəmbərlərin birini digərindən üstün eləmişik, fəzilətli eləmişik. Hər şey asandır. Öz tutumumuzu müəyyən elə, ona uyğun davranır. Namaz asandır, oruc asandır, çox-çox asandır. Neçə saat az qalırsan, Allah başva dolanır. Oruc hədislərini oxuyanda adam heyrətə düşür ki, bu nəyin mükafatı? Deyim mi, bu axşam yeməyini yiyəcəkdim onsuz da. 2 saat gec, 3 saat tez. İndi lap qışın vaxtıdır. Çox asandır, çox asandır. Böyük xeyirlərə vasitədir. Xums vermək çox asandır. Düz yanaş son. Keçən dəfə dedim, illik qazandığı qazan halal xoşun artıq qalıbsa, deyim bu 1/5 mənim deyil, mənim deyil. Bunun sahibi var. Mənə aid deyil bu. Onu özüvün bilmə ki, vermək asan olsun. Mənimdir, verirəm demədən, bu mənim deyildi. Mənə vermişdilər, sahibinə çatdırım. Adamlar olub imamlara, indiki pulla deyəcək, 2 manat da olsa xumsu olub aparıb verib, utanmayıb. 3 manat da olsa verib, imamlar dua eləyib onlar üçün. Hər bir kasıb və varrı insanın xums günü olmalıdır. İmkanın yoxdur da bir gün təyin elə ildə xums günüdür. Bəlkə gələn ilə qədər imkanın oldu. Olmaz 1 manatda artıq qalıbsa onun 1/5 xumsdir. 5 manatda qalıbsa onun 1/5 xumsdir. Allah ruziyə bərəkət verir. Onu ayıranda, ayırmayanda isə ibadət batil olur. Əməllər batil olur. Mərhum Molla Hadi Səbzəvarı eşitmiş olarsınız. Səbzəvar həm bir şəhərdir, böyük bir alim olub, çox böyük. Neçə dənə mühüm, məsələn, bir 50 dənə alim saysın, bunların adı bəlkə də ilk 10-un, 20-nin içində olar. Belə bir alimlərdən biri olub. Filosof olub, alim olub, fəqih olub. Bunun bir tarlası var imiş, atasından irs alıb. Buğda əkillərmiş. Biçim vaxtı deyir, o böyülükdə alim, filosof gələrmiş öz tarlasına. Deyərmiş, tərəzi gətirin, qapan deyərdilər o vaxt indi mən. Gətirərmiş düz tarlanın içində. Deyir, biçin vaxtı biçərlərmiş, tarlaya baxan adamlar da vardı, özü də oturarmış deyir, bir-bir yığarmışlar qablara, gəlib çəkərmiş, yazarmış bütün hamısını. Deyir, elə orada zəkatın ayırarmış, deyərlərmiş ki, indi bu nə qaça qaçdı ki, evə gətirəcək, evdə yox, mən cəmatın haqqını evimə apara bilmərəm. Belə dəqiq adamdır. Cəmatın haqqıdır. Buradan ayırım rahat, aparın elə, buradan verin, ya gəlsinlər, gəlib cəmat oradan götürərmiş, bir miqdarında buğdanını tökərmiş yola, çölə. Deyərlərmiş, israf deyil bu, deyil, yox, Allahın başqa canlıları da var, onların ruhusunu da gərək verək. Onları da verərmiş, malını götürüb təmiz, pak yaşayarmış. Çətindir, yox. Özün üçün şişirdirsən, bunu mən qazanmışam, zəhmətlə qazanmışsan, Allaha ibadət eləmişsən. Allah öz verdiyindən deyir, bu sənin deyil, apar ver, Allah yolunda verdiyicə də Allah bərəkət verir, ömrüvə bərəkət verir. Ulaikə humul müminunə haqqa, onlar həqiqi müminlərdir, bax, bu xüsusiyyətlərə sahib olanlar.
Bəndəlik görsənən qədər çətin deyil. Çətin bilirik deyə qorxudur meydana girə bilmirik. Çox asandır, çox sadədir. Xeyir də özümüzə gəlir çatır. Bəndəliyin axırda bunu deyim ki, nəticəsi nədir? Nə qazanır Allaha bəndə olan adam? Nə qazanır? Allahın sevgisini qazanır. Ən uca məqam qazanır. Və burada oturanların hamı üçün Allah sevgilisi olmaq yolu açıqdır. Allah and olsun açıqdır. Özü edinən mən Allah mənə aşıq ola bilər, and olsun öz adına ki ola bilər. Onsuz da aşıqdır, amma bəndəliklə o eşqi daha da artırırsan, Allahın sevimlisi olmaq bir söz nə deməkdir? Əzabın sənə işi yoxdur. Cəhənnəmin cürəti nədir sənə yaxınlarsın? Allah deyər, çəkil kənara. O mənim dostumdur, mənim sevdiyimdir. Sən cəhənnəm hara, o hara. Cəhənnəmin icazəsi yoxdur ona, səsin deyir, eşitməzlər Quran deyir. La yesmauna hasisaha. Eşitmə icazə vermərəm cəhənnəmin uğultusu deyərəm ki sakit ol. Bəndəm keçir buradan. Sevdiyim insan keçir. Deyir cənnət aşıq olur. Cənnət arzulayır ki bəzi adamlar qədəmini mənim üzərimə qoysun. Cənnət şuurlu da axı canlıdır. Bəndəlik budur ki cənnət deyir özü gələr sənə tərəf. Cənnət bunun arxasınca düşür. İmamlar özü gəlir məhşərdə. Bir nəfər gəldi İmam Hüseyn ağaya Kərbəlada dedi ki, ağa mən uzun yol gəlmişəm, soruşa-soruşa gəldim Kərbəlaya çıxdım, burada gəlmişəm, mənim borcum buranı tapmaq idi. Amma qiyamətdə o izdihamın içində mən səni tapa bilməyəcəm. Xahiş edirəm özün gəl. Və gələcək anda olsun Allah. Biz İmam Hüseyn tapa bilərik orada. O qədər böyük izdihamın içində tək-tək hamıya tərəf gələcək. Çünki onlar adı bədən deyil ki, gəlsin birinin yanında olanda, o birinin yanında olmasın. Onlar böyük bir ruhdur. Ona görə də hamının sorağına özü gələcək, əlindən tutacaq. Allahın sevimlisi olmaq, rəhimli olan Allahın sevimlisi olmaq böyük neymətdir, ona bəndəliklə çatılır. Deyir, bir insan hər işi görəndə deyərmiş, Bismillahirrahmanirrahim. Yaxşıdır, bax, neynə söz? Evdən çıxanda deyin, Bismillahirrahmanirrahim. Maşını xotlayanda deyin, Bismillahla hər işi görün. Deyir, adəti üzrə, qiyamət günü qəbirdən qalxanda deyə, Bismillahirrahmanirrahim. Gələr, əməl dəftərini verərlər, açar, görə günah yoxdur burada. Deyər, ilahi, səhv düşüb, bu mən özümü tanıyıram, bilirəm nə yuvan quşuyam mən. Mənim günahlarımdan xəbərdarım, burada yazılmayıb heç nə. Səhv düşüb, Allah deyər, səhv düşməyib. Bəs nə oldu? Məni rəhmətlə yad elədin, Bismillah dedin, rəhmət dedin, rəhmət adımı çəkdin, mən necə günah saxlayayım? Sən ki, mənə rəhman, rəhim dedin, görürsən, bu qədər sadədir, bəli, dilvi öyrəşdir ki, deyirsən, Bismillahirrahmanirrahim. Sevginin şiddəti bu qədərdir. Hər şey insana aşıq olur. Hər şey, bütün xeyirlər ona tərəf qaçır, bütün günahlar ondan qaçır, ziyanlar ondan qaçır. Və axırda bunu mütləq deməliyəm, 20 yanvar günüdür, şəhidlərimizin günüdür. Şəhidlər günü 20 yanvar günüdür. Biz şəhidlərimizi anırıq bugün, Azərbaycan xalqı olaraq. Bəndəliyin zirvəsi şəhadətdir. Biləsiniz, Allah şəhidləri necə əzizləyir. Biləsiniz. Onda şəhid ailələri, qəmləri azalar, ürəklərinə sevinc gələr. Şəhid anaları bizə baxır, ataları bizə baxır, bilirəm. Mən bunu sizə demişəm, bugün şəhidlər günüdür deyə bir daha deyim, amma bir nöqtəyə istəyirəm diqqət eləyəsiniz. Bunu çox eşitmişsiniz, çox, yüz dəfələrlə mən elə özüm demişəm, amma burada bir incə məqam var ki, onu mən indicim açmamışam. İstəyirəm, bugün şəhidlərimizin ruhuna hədiyə olsun bu sözümüz. Deyir ki, hamımız eşitmişsiniz ki, şəhid dünyaya gəlməyi arzulayan yeganə mömin dəstədir. Ancaq kafirlər dünyaya qayıtmaq istəyər ki, əməllərini düzəltsin. Möminlər istəməz. Amma şəhid möminlərin içində, mömin yəni Allaha bəndə olanların içində, mömin deyəndə bunu nəzərdə tuturam. Allahın bəndələrin içində dünyaya dönmək istəyən yeganə varlıqdır. Sual olunur niyə? Hamımız həmişə cavab veririk ki, Allaha qovuşmağın ləzzətini yenidən dadmaq üçün istəyir. Təzədən şəhid olmaq üçün. Dönmək istəyir dünyaya ki, bir də şəhid olsun. Bunun mənası nədir? Yasin surəsində deyir, şəhid deyir cənnətə daxil oldu Həbib Nəccar. Qalə ya leytə qavmi ya'ləmun. Cənnətə daxil olan kim birinci bu sözü dedi? Kəş xalqım bilərdi. Bimə qəfər əli Rabbi. Necə Rəbbim məni bağışladı və cəaləni minəl mükrəmin və necə məni əzizlədi. İcazə verin bunu açım. Bir yerə gedirsən,
yaxşı bir yerə. Sənə bir rəsmi qarşılanma mərasimi keçirirlər. Səni hörmətli, əziz bir insan kimi izdihamın içindən aparırlar, gözəl qarşılayırlar səni. Sonra da aparıb daxil edilə bilir ki, burada naz nimət içində qal. Sən o naz nimət içində həmişə qalacaqsın. Amma o qarşılanma ki, xüsusi idi, o bir dəfə oldu axı. O qarşılanmağın dadı damağında qalır. Deyirsən, məni qaytar, bu nə qarşılanmaydı? Şəhid özü təəccüb edir ki, məni nə qədər əzizlədilər. Şəhidin ruhu bədəndən çıxanda təəccüb edirdi, bu nə əzizlənməkdir. Görür ki, yer göy mənim başıma dolanır. Mən neynədim ki, bu can ki, onsuz da torpaq altına gedəcəkdi. 10 il tez getdi, bir güllə ilə getdi, daha rahat canım çıxdı. Amma bu qədər neymət, o əzizlənmək var, qarşılanma mərasimi. O bir dəfə olur da şəhid üçün, hamı üçün. Cənnətdə həmişə qalacaq, şəhidin neyməti çoxdur, amma o qarşılanma mərasimini, o əzizlənməyi təzdən yaşamaq üçün, deyir, bir də istəyirəm, canım çıxanda ki, görməyə mələklər çıxdı, indi biz bilmirik də nədir o. Onu görənlər bilir, Allah onlara nəsib eləyib, Allah arzusunda olanlara nəsib eləsin inşallah. 20 yanvar şəhidlərini, ümumən şəhidlərimizin ruhun ehtiramla yad edirik. Allah onların ruhun bizə şəfayətçi və duacı qərar versin inşallah. Allahümme inna nes'aluke və nəd'uk bismikəl adimil əzəm əl əzil əcəllil əkram və bil Hüseyni ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. İlah əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bu dua ibadətləri bizdən qəbul elə. Aqibətimizi xətmə bir xeyr elə. Şəhidlərimizi bizə duası qərar ver. Onları Kərbəla şəhidləri ilə məşhur elə. Yaralı qazilərimizə şifayı acil mərhəmət elə. Ordumuza özün kömək elə. Ordumuzun gücün, qüdrətin, izzətin günü gündən daha artıq elə. Azərbaycanımızın bayrağın dünyanın hər yerində uca elə. Hər kimin ürəyində nə hacəti var, İmam Zamana xatir hacətlərimizi rəva elə. Bizi qarşıdan gələn Rəcəb ayının, Şaban ayının, mübarək Ramazan ayının feyzindən bir nəsib eləmə. İmam Zaman ağanın zuhurunu tez elə. Əudu billəh minəş şeytanir racim, bismillahirrahmanirrahim. İnna əqatayna kəl qovfərə fəsallili rabbi kəvənxər. İnne şanaka huvel ebtar. Sadakallahu'l aliyyul azim.